Axşamınız xeyir dəyərli izləyicilərim. Bugün sizə yeni romanda yola yaxın, mərkəzi kanalizasiya olan yerdə 2,2 sot torpağın içində yerləşən 3 otaqlı bu teleseriallardakı kimi tikilmiş bu gözəl evi sizə təqdim edirəm. Əzizlərim, evimizin proyekti, son model proyektini gördüyünüz kimi çox gözəldir. Evin qabağında bax belə cam balkonu. Əzizlərim, bura evimizin giriş hissəsidir. Bura mətbəx. Mətbəxdən balkona çıxış var. Bura qonaq otağıdır. Əziz izləyicilərim. Evimiz çox səliqəli, yüksək zövqlə tikilmiş evdir. Pəncərələr şəbəkədir. Tikinti zamanı yüksək keyfiyyətli materiallardan istifadə olunub. Qiyməti 77